Görək adət ənənələrimizi bilirsiniz yoxsa yox? Keçin orada. Məncə bilməliyəm. Təsəvvürlər olmalıdır. Hər də keçim. Aha. Monitorda görünəcək. O suallar verəcəm sizə. Bir neçə suallar. Deməli, elçilikdə hə cavabı aldıqdan sonra süfrəyə nə gətirilir? Oy, onu mən çox sevirəm. Nəyi? Şirin çay. Bilirsiniz. Əlbəttə bilirəm. Şirin çay. Elçilikdə olmuşsunuz bizdə. Mən də istəyirsiniz Azərbaycanda, istəyirsiniz Gürcüstanda. Gürcülərdə də öylədir. Yox, yox. Gürcülərdə nədir, necədir? Aa, nə gözəl. Orada başqa, biraz asandı da, asan formada. Nə məsələm də? Nə olur orada? Yiyib içmək olur? Əlbəttə. Aa, onu gətirir. Ha, yiyib içmək olur, yiyib içmək. Amma biz də, Flora xanım, biz də yəni həni alanda, qızı alanda, hə məsələsi həll olanda şirin çay gəlir. Bəli. Artıq qızı aldıq şirin çay. İkinci suala keçirir. Mən nə demək istəyirdim ki, o qədər sevirəm bu şirin çay ənənələrini, kim gəlir bizim evimizə, qonaq, ona şirin çay verirəm ki, hə deyirik sizə, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz sizə. Şirin çay içənsiniz ümumiyyətlə? İçirdim, amma indi yox. Biraz, biraz. Mikrofona danışın. Flora xanımın sənəti, mən özünün o qədər sənəti özündən böyükdür, ürəyi çox böyükdür ki, onun üçün Gürcüstan, yəni bizim qardaş, dost ölkəmizin səhnəsi balacaydı yəni. O həqiqətən Azərbaycana gəlməlidir. Və Banana xanım Azərbaycanı çox sevir, səmimi çox sevir, ürəkdən çox sevir. Və həqiqətən səhnəmizə də yaraşır, sağ olsun. Bizim adətləri də və Azərbaycan dilini də çox gözəl, yəni bilir, danışır, sağ olsun. Banana xanım, nişan mərasimində oğlanın bacısı gəlinin başına nə atır? Bunu da bilirəm, amma... Adını yadından çıxartmışsınız? Bəli, o qırmızı olur. Ay, sağ ol. Qırmızı örpək. Örpək, qırmızı örpək. Düzdür, keçir. Baba, budur. Keçir edək üçüncü suala. Buyurun. Azərbaycanda hansı bayramda evə papaq atırlar? Bilirsiniz, hansı? Ən sevimli bayramlardan biridir. Çox sevirəm və ilk gələndə Azərbaycanda bu ənənələri bilmirdim. Bilmirdiniz. Və gəlirlər evə uşaqlar və döyürlər qapında. Nədir bu, nə haqq hesabdır? Və mən o qədər qorxdum, o qədər qorxdum. Çünki baxıram, heç kim yoxdur da, açıram, heç kim yoxdur. Yenə vaxt keçir, yenə gəlirlər, yenə deyirəm, anam, mən kiməsə çağırmalıyam da. Çünki bir 5 dəfə, 6 dəfə yenə zəng eləyirəm ki, dostlar, mənim çox əziz insanlara ki, dostlar, bir şey fikirləşin, çünki kimsə məni çox pis oynayır, burada bir az pis oyun gedir. Nəyəsə, beyanlıyor. Hansı bayramdır? Novruz bayram. Bravo sizə. Keçin edək. Novruz bayram. Novruz bayram. Keçin edək, o bizim suala. Bunu da çox yaşayın. Azərbaycanda adətən yeni doğulmuş uşağa ad hansı tərəf qoyur? Qız tərəf yoxsa oğlan tərəf? Bildiyiniz kimi, bildiyiniz kimi doğrudan dəyişib. Nə bilim, bəzən sizcə? Məncə, üzr istəyirəm, əgər düz deməyəcəm, amma məncə oğlan tərəf deməli. Bravo sizə, oğlan tərəf qoyur, təbii ki. Bu nə tər olur elə? Bəlkə dəyişib ona görə düz deməyəcəm. Ad qoyur, məsələn. Nə tər olur elə? Bir dəqiqə. Məsələn, Zümrüt xanımın inşallah tezliklə övladı olacaq. Siz heç nə deyə bilməyəcəksiniz. Oğlan tərəf. Nə tər olur elə? Oğlan tərəf qoyacaq adı, Flora xanım. Mən razı deyiləm. Görürsünüz, bəzi ailələrdə düz deyir. Bəzi ailələrdə qaynana qoyur, yəni qız tərəf. Qız salaram. Görürsünüz. Qız olsa... Elə ailələr var ki, orada deyir zəruriyyətdən təsadüf doğur. Əslən, təsadüf heç nə yoxdur. Orada yəni... Flora xanım. Olur ki, qız evi də adı verir. Amma birinci, yəni oğlan evi deməli. Özüm üçün deməliyik. Çünki qız olsa, oğul atası yəni. Nəvəniz olsa adı nə qoyacaqsınız? İnşallah. Qız olsun. İnşallah olar. İnşallah. Bilirəm. Flora olsun inşallah. Keçin edək digər suala. Muştuluq nədir? Muştuluq. Muştuluq. Sakit olaq. Muştuluq nədir? Muştuluq nədir? Bu bir belə... Nə? Muştuluq. Sakit olun. Sakit olaq. Deməyək. Demirəm. Demiz. Na, Elton, muştuluq nədir? Muştuluq. Sakit olaq. Muştuluq. Muştuluq. Mənə təsəvvürlər üçün göstər də muştuluq, məsəl üçün. Xoş duyğularla bunu deyirlər, yoxsa nə isə elə hərəkətlə göstər də. Muştuluğumu ver, Elton əməkdar artist adına aldı. Aaa.
Muşluluk ver de, muşluluk ver. Yani haber çatdırıram. Şat bir haber çatdırıram sənə. Anladım, anladım. Ya da Flora xanım nene olub, muşluluğumu ver. Muşluluk. Muşluluğu da, hediyeler. Ama bu ləhçə bizdə dildə muşluluk değil. Sizdə yok değil, hə? Muşluluk değil. Geçin de yok. Bizdə sizdə harda, baksa harda. Eyni şey. Bizdə buradadır. Geçin de yok birisi suala. Hadi çetin soruları verme. Toyda, toyda gelinin kucağına verilen uşaq kız olur yoksa oğlan. Sizde var mı mesela başka toyda başka millette var bu? Kucağına verilen uşaq kız olur. Manakın başa salım sizi. Yoksa oğlan. Bak bey gelin, bey gelin de oturublar. Getirin onun kucağına uşaq verirler. Bəli. Gəlinin. Bilirsiniz, mənim fikrim, mənim fikirlərim olsa düşüncəncə, bəli. Mən düşünürəm ki hiç fərqi yoxdur. Hiç fərqi. Çünkü uşaq müqəddəsdir. Uşaq istəyirsiniz qız olsun, istəyirsiniz oğlan olsun. Peki, ama bizdə adətən nə oğlan. Uşaqlar oğlan yaxınlaşsın. Ama mən yenə demək istirdim ki oğlandı. Bəli, adətən ki ilk biz Qafqaz bəli, Qafqaz dünya biz ölkələr əlbəttə kişini arzusu daha çox. Bunu bilmirəm, məncə bilməyəcək. Xına yaxdında, xına yaxdı olanda o çətin məsələ. 4 misradan ibarət olan demə. Bir misra lazım deyil. Haxışda, haxışda. Haxışda. Onu bilirsiniz?